Hörmətli izleyiciler, bugün size Japonya brendi olan Sharp soyuducu hakkında məlumat vereceğim. Soyuducunun təhlükəsini təmin edən inverter mühərrik ilə siz enerjiyə 30%'a kadar daha çox qənaət edəcəksiniz. Soyuducu 80 cm enən və 692 litrlik geniş həcmə sahibdir. Plasma cluster ionlaşma sistemi vasitəsilə məhsulların iyi soyuducunun içində qarışmayacaq. Hibrid panel texnologiyası ilə soyuducuda olan soyuq hava məhsulların üzərində onları qoruyacaq formada bərabər şəkildə paylanılır. Əlavə olaraq qeyd etmək istədiyim başqa bir xüsusiyyət isə enerji kəsildiyində belə soyuducu daxilindəki soyuq havanı 4-5 saata qədər saxlaya bilir. 2 il zəmanət olan bu məhsulu siz də əldə etmək istəyirsinizsə, Music Gallery mağazalar şəbəkəsinə yaxınlaşa və ya mcstore.az saytından sifariş edə bilərsiniz. Çatdırılma isə pulsuzdur. Müzik gəlirim, hər zaman sizinlə.